cümləsinin hazırlanması mövzusudur. Qaydalı feillər regular adlanır, qaydasızlar isə irregular adlanır. Burada qaydalı feillər, bugünkü mövzumuz qaydalı feillərdir. Bunu öyrənməliyik. Burada, məsələn, buradan görürük, el şəkilçisi artırılır. Məsələn, di, du şəkilçisi, kömək edir deməkdir. Burada da belə alınır söz. Kömək etdi. Buradan cümlələrdən də görə bilərik. Pərvanə shouted. Pərvanə Qışqırdı. He jumped. O Tullandı. Burada isə qaydasız feillərdir. Subject, verb 2, 99% qaydalı feillərə düşür, 1% isə qaydasız feillərə düşür. Burada 1% odur ki, sözlər dəyişir. Go olur went, do olur did, have, has olur had. Bu qədər? Yaxşı. Qo'nun sonuna ed artırmaq olar? Qo'nun sonuna ed artırmaq olar. Olar. Yox, olmaz. Niyə olmaz? Qaydasız feillərə aiddir. Onlar kökündən dəyişir. Onlar kökündən dəyişir. Burada da görürük, go olur went, qaydasızlar. Orada biz Əhməd, sən adın Əhməddir də, biz orada Əhməd run, bir də rant yesterday yazmışıq. Nəyə görə ranın üstünə xət çəkmişik? Olmaz. Kökündən dəyişən feildir. Bəli. Burada ed artırmaq olmaz. Bu cümlə bizim məqsədimizə uyğundur. Bu qaydasız feildir. O növbəti dərsin mövzusudur. Yaxşı, başqa bir nə deyə bilərsən? Dünən etdiyin hərəkətlərdən. Mən burada cümlələrdən də... Özün, yox, dünəni düşün, dünəni. Dünən sən nə etdin? Məsələn, mən dünən kitab oxudum. Aha. Kitab oxumaq feili. Bax, gör, beynin ayırırmı? Qaydalı feildirmi, yoxsa qaydasız feildirmi? Mən burada oxumaq read demək. Read səncə bu cədvəldə var, yoxdur? Məncə var müəllimə, çünki read yazılır. Bəli, qaydasızdır deyə. Qaydasızdır deyə. Biz qaydalı feillərdən istifadə edib cümlələr düzəltməliyik. İndi bir feildir, bir cümlədir, orada feil olsun, həmin feildə qaydalı olsun. Həmin feil qaydalı olsun. Yəni regular olsun. Ed artıracaq bir feil olsun. Məsələn, sürmək. Drive feili, uşaqlar, siz baxın görün bu cədvələ. Drive feili burada var. Drive, maşın sürmək. Varsa deməli, qaydasızdırsan, qaydalı feil işlətməlisən. I drove yesterday. Olmaz. Yerdən kim deyə bilər cümlələr? Qaydalı feillərə aid cümlələr. Yəni bu cədvəldə olmayan feillər. Açmaq. Open. Opened olar. I opened. Sonra drinks feili burada var. Baxın görün, drinkə baxın görün. Yerdən drink deyirlər. Bağlamaq. Drink feili burada var. Biz bu cür qaydalılardan istifadə edib cümlə qurmalıyıq. Qaydalı feillərdən. Bağlamaq. Yes, closed olar. Başqa? Siz də deyə bilərsiniz yerdən. Run feili orada cədvəldə varsa bizə lazım deyil. Çünki məqsədimiz qaydalı feillərdən istifadə edib təsdiq cümlələri düzəltməkdir. Hə. Burada verb 1-də present indiki zaman deməkdir. Yəni go gəlir, do edir, have, has vardır deməkdir, indiki zamandadır. Burada isə past keçmişdir. Bəli, çox sağ ol Əhməd, təşəkkürlər.